Ağstafada bədbəxt hadisə baş verib. Hadisə rayonun Qırılı kəndində qeydə alınıb. Yaşlı ər və arvad bədbəxt hadisənin qurbanı olublar. Yaxınlarının sözlərinə görə 57 yaşlı Xatirə İsmayılova iş yerinə aparmaq üçün üzüm yığmaq istəyib. Bu zaman ona kömək üçün həyat yoldaşı Füzuli İsmayılov pilləkənlə hasara çıxıb. Əvvəldən çat olan bir qat formada tikilən hasardan qopan daş parçaları qadının üzərinə düşüb. Hasarın üzərinə çıxan həyat yoldaşı isə daş parçalarının üstünə yıxılıb. Hər iki şəxs aldığı xəsarətlərdən hadisə yerində dünyalarını dəyişiblər. Səhər-səhər işə getməli idi. Səhər işə gedəndə istəyib işdə indi günorta yeməyinə həyatdan üzüm qopartsın. Bir-iki salxım üzüm qopartsın, aparsın. Yoldaşı da gəlib, bunun əli çatmayıb. Yoldaşı da gəlib ki, nərdivanı qoyub çıxıb divara zaborun üstə. Oradan üzüm yıxsın buna. Biri zaborun bu yüzündə, biri də o yüzündə. Nərdivanı qoyub çıxanda daş biri düşüb zabordan. Mərhumənin üstünə. Bu da dözə bilməyib, onu özünü tüllüyüb oradan aşağı. Daş düşəndə istəyib ki, baxıb ki, arvadın kömək eləsin. İndi ehtiyatsızlıqdan özü də yıxılıb. Qeyd edək ki, bir ay əvvəl cütlüyün yeganə oğul nəvələri də dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Elşad Cəfər, Nuray Qədirli, APTV, Ağstafa.